Gecə oldu. İmam Hüseyn əleyhissalam öz dostlarını bir yerə toplayıb, Allaha həmd sana deyəndən sonra üzünü onlara tərəf tutub buyurdu. Mən heç bir səhabəni öz səhabəmdən ləyaqətli və heç bir əhli əyalı öz əhli beytimdən fəzilətli və üstün bilmirəm. Allah sizə əcr versin. İndi gecədir və qaranlıq gecə sizi öz ağuşuna alıbdır. Bu qaranlıq gecədən istifadə edib dağılışın. Məni bu qoşunla baş-başa qoyun. Çünki onların məndən başqa heç bir kəs də işləri yox. İmam Hüseynin qardaşları, övladları və Əbdullah Cəfərin övladları yerlərindən qalxıb dedilər. Nə üçün gedək? Səndən sonra sağ qalmaq üçün gedək? Allah heç vaxt o günü bizə nəsib eləməz. Bu vaxt Əhl-i Beytdən olanlar dedilər. Ey Peyğəmbər övladı, bu halda cəmaat bizə nə deyər? Biz onlara nə cavab verərik? Yox, and olsun Allaha heç vaxt bu işi görmədik. Canımızla səni mühafizə edib, Allah yolunda şəhid olacaq. Və sənin kimi şəhadətə yetişəcək. Axı səndən sonra yaşamağın nə mənası? Sonra Müslim ibn Övsəcə ayağa qalxıb dedi. Ey Peyğəmbər övladı, biz səni tək qoyub gedək, halbuki bu qədər düşmən səni mühasirə alır. Yox, and olsun Allaha, bu işi heç vaxt görməliyik. Allah səndən sonra bizə yaşamağı nəsib eləməsin. Mərhum Seyyid İbn Tavusun Luhuf kitabından.